Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bu il yeni il bayramı ərəfəsində Azərbaycanda ardıcıl olarak 5 gün qeyri-iş günü olacaq. Bir az haber verir ki, dekabrın 31-i Dünya Azərbaycanlılarının həmrəyliyi günü, yanvarın 1-i və 2-si isə yeni il bayramı münasibətilə qeyri-iş günüdür. 1-2 yanvar şənbə və bazar günlərinə təsadüf etdiyi üçün 3 və 4 yanvar tarixləri müvafiq qərara əsasən qeyri-iş günü hesab edilir. Bununla da ardıcıl olarak 5 gün 31 dekabr, 1, 2, 3, 4 yanvar tarixlərinin qeyri-iş günləri elan ediləcəyi gözlənilir.